O birim məhlədə qalanda necə deyim, pulum olmurdu çörəyənmağa. Orada Yaqub adlı adam var idi. Yaxşı insan idi, Laçından idi. Ən uşaqlarından biri idi. Kömək sad edirdilər. Biri çörək verirdi, birinə qidalanmaq üçün əllərindən gələn edirdilər ki, acından ölməyib. Uşaqlar içəndə insan utanır ki, ailə mənə zizamda qalan bunlar evdə qalır. Bunların necə deyim, üstü başımdan fərqlidir, mənim üstü başım necə deyim, pis vəziyyətdədir. Həm budur, həm necə deyim, ümumiyyətlə mən niyə çölə qalmalıyam? Çünki mən haqqımı yenə də deyirəm, tələb edirəm. Çünki Azərbaycan Respublikasında nə olsun, müstəqil vətəndaş olmasam da, amma mən müstəqil vətəndaş olanda deyəcəklər əsgərliyə. İsmail Fərzəliyev hələ 18 yaşına çatmayıb, lakin həyatın demək olar ki, hər üzünü görüb. 18 yaşına çatmamış bir yeniyetmənin narkotik vasitələrdən onların fəsadlarından özünü qoruyacağını söz verməsi nə qədər sevindirici olsa da, son çıxış yolunun intihar olduğunu düşünməsi bir o qədər kədərlidir. Sabah mən gəlib narkomandı, məncə deyim, narkomaniyə rastlaşmaq istəmirəm də, çünki bu zaman onu tələb edir ki, həm narkomaniyada, həm intiharda zaman Allahın da olsa onu tələb edirdi. Çünki ev yoxdur, eşi yoxdur. Belə mən yenə də gedib narkomaniyaya rastlaşmaram. Amma intiharda, belə yaşayışdan isə intihar ondan, məncə çıxış yolu intihardır. Şəhid anası evdə oturub, şəhidinin yasını saxlayır, düzdür. Bizimkilər də necə deyim, orada tədbir eləmək, düzgün çıxır. Oğlunu təzə itirir, baxı. Qəlbi yaralı qalıb, bunlar durub bayram verir. Qarabağ bizimdir, Qarabağ. Qarabağ necə bizim ondur, neçə il, 30 ildə Ermənistan Qarabağ əlində sıxıb buraxırdı ki, Qarabağ bizimdir. Nədir, cəmatın obatda şəhid balası gedib, bunlar durub şeylə. Tədbir zəd qorum, içimdən ağlamaq istəyirəm, çünki vətən o qədər elə bir həssas istəyir ki. Uşaq yaşlarından ata və anasını itirib, ögey qardaşının himayəsi altında böyüb. Qardaşı vəfat etdikdən sonra isə öz istəyi ilə uşaq sığınacağına yerləşib. Lakin anasının məzarını ziyarət etmək üçün oradan qaçıb. Deyir ki, daha sonra evinə qayıtmaq istəsə də qardaşının həyat yoldaşı onu evə buraxmayıb və ondan polisə şikayət edib. Mən 2006-cı il doğduğum yer Bakı şəhəri, 2 yaşımda anam rəhmətə gedib, 6 yaşım olanda atam rəhmətə gedib. Ona kimi Naxçıvan əskərdə Zığ rayon Kislova tərəfdə yaşayırdı. Sonra yol oldu, atam rəhmətə gedib, mənə ögey qardaşım qəyyumluq çıxdı. Ögey 2 və 1 bacı, 3 qardaş. Sonra yol oldu, qardaşım mənə qəyyumluq çıxdı və qardaşım Əslində, qardaşım kirada qalırdı. Sonra elə oldu, qardaşım gəldi, həm mənə qeymluq çıxdı, həm də mənim övümdə qaldı. Sonra elə oldu, ora plana düşəndə, necə deyim, ora plana düşəndə evlər deparizasyonlu qopark yaşayış kompleksində. Onda mənim 12 yaşım var idi. Mənim yaşım balaca olduğuna görə ev mənim adıma keçənmədi, keçdi qardaşımın adına. Sonra qardaşım ciyar sirozundan vəfat elədi, həyatını itirdi. Ondan sonra da, necə deyim, mən 3 saniyə reabilitasiya mərkəzi dövlət sığınacağına da getdim. Çünki öz istəyimlə getdim. Qadın mənə neçə dəfə hələ polisə verdi ki, uşaq, necə deyim, üstümə pusaq çıxardır, özünü balkondan atır və belə-belə və digər böhtanlarla üstümə şəraitdir. Mən də əlaçsız qalıb Zabratronun 3 saniyə SOS mərkəzinə getdim, reabilitasiya mərkəzinə. Orada adam, yaxşı insanlar var, onlar yönətdi, getdim. 6 ay qaldım, inkozim mərkəzə gedirdim, köhrəxdə baxsa tikib gözlənələr inkişaf mərkəzə eləyiblər. Biz ora gedirdik, oradan elə oldu, qaçdım,
söz vermişdim ki, mən qaçıb gedəcəm anamın qəbrüsünə. Orada qalmaq istəmirdim, əslində qalardım. Çünki anam yuxuma girirdi. Və mən də əncə deyim, anamı az yaşlarımda itirdiyimə görə, anamın elə bir qəbri mənim üçün bir dünyadır. Mən də and içdim ki, anamın qəbrinin üstünə gedəcəm, pis o qutardı. Mən neçə dəfələrlə dedim, nailiyyətlər yox idi onların elə bir şey eləməyə. Və mən də bütün əlaçsız qaldım, qaçdım. İndi oradan çıxdım, gəldim. Sonra əmim uşaqlar getdilər, baxdılar ki, pis vəziyyətdəyim. Getdilər, ərizəzad yazdılar. Oradan çıxdım. Sonra nəsə problem oldu, onlarda qalmadım. İndi dağışdım eləmi, mənim dedim evim olalım, mən heç kəsin evində qalmayacağım. Gəldim evimə, qapını döydüm, mənə səfiyyən açdılar. Qardaşım ölmüşdü, qardaşım arvadı yaşayırdı. Qapını açmadılar, qışqırdı elədi, yüzüşəcən gelədi ki, üstümə pısaq çıxardı. Əslən, mənim üstümdə pısaq yoxdur orada. Mən nəzirəm, ələtsiz qaldım, heç nə demədim. Buradan mənə 10-cu, Qaradağ rayonu 10-cu bölməsinə apardı. Sonra haradasa 20 dəqiqə, 25 dəqiqə keçdi, deyirlər ki, uşağın içində bıçaq olmuyor, yəni böhtandı bu. Bu qadın demişdi ki, bu qandan analiz verilməlidir. Çünki demişdi ki, bunlar komanda. Mən necə deyim, mən rahat edim ki, necə deyim, əgər mən narkoman deyiləmsə, necə deyim, psixotorik maddə qəbul eləməmişəmsə, rahat edim ki, necə deyim, mən heç kəs narkoman damğası vuranməz. Deyirəm, yaxşı gedək. Getdi Şuşa poliklinikasında, qandan analizi verdim və qandan analizdə çıxdı ki, qan tərtəmizdir, yəni. Proses ki, həkim Zamiq müəllimə deyir ki, dedi, qanda biraz ilaxtalanma gedir, o da stresdən ola bilər və necə deyim, əsəblər qabağa gələn bir şeydir də. İndi Sirzəmidə yaşayır. Danışır ki, evinə gedə biləcəyi qohumları olsa da bunu istəmir. Heç kimin evində yaşamaq istəmir, öz evini istəyir. Əslində, mən bizim bütün qohumum əqrəbə daim gedəcək, getmək, gedə bilərəm. Çünki ürəyim istəmir, necə deyim, mənim üçün ki, öz evim ola-ola, mən kimisə evində qalmağım, öz evim olalamam, kimin evində qalmaq mənə necə deyim, yer eləyir də. Çünki o ev deyək qardaşımın evi deyildi, heç atamın evi deyildi. O ev mənim anam dikdiyi ev idi. İndi də necə deyim, hansısa bir yadım. Yad deyəndə indi mənim üçün o yaddır da. Yaddır, biri mənim evimdə oturub, indi mən tutaq bu, Zizəmdə qalmağım. Deyim, Allah götürəsi iş deyil də, yəni bu. O biri məhlədə qalanda, necə deyim, pulum olmurdu çörək almağa. Orada Yaqubatda adam var idi. Yaxşı insan idi, Laçın idi, əm uşaqlarından biri idi. Köməsə deyirdilər, nəm çörək, biri çörək verirdi, biri nəm qidalanmaq üçün əllərindən gələn edirdilər ki, acından ölməyim. Əslində, mən 11-də oxumayım, 9-da tamamlayıb, bu ilə 11-ə keç. Burası üçün, dedim, anam atam öldüyünə görə bir az başqa atışıqlıq oldu, heç kəs qoymadı məktəbə. Dedim, çox gec getdim, amma yenə də elm təhsil almaq böyük bir şeydir də. Zabrat rayonu Pişaqa qəsəbəsindən mən gedirdim. Çünki bizim reabilitasiya mərkəzimizin rəhbəri Rıza müəllim çox istəyirdi mənə. Deyirdi ki, oradan çıxanda zəng elədi ki, yəni sən problem yoxdur, gələrsən. Deyirəm, orada Sultan Seyfiz vardı, ora ürəyin nə istəyir, peşəyi seçib işləyərsən, həm öyrənərsən, həm də pul qazanarsan. Ürəyimdə əslində dəmirçi peşəsini seçmişdim. Baxdaya getdim, malyar peşəsində oturdum, bir xeylə oturdum, baxdım ki, yoxdur, okay. Bu peşə mənlik deyil, yəni öyrənmək gecdir, necə deyim, adamlarla yatmır iş. Sonra çıxdım, sonra fikirləşdim ki, deyim, məncə də mənə görə ən maraqlı peşə malyar imiş. Ona görə də sonra bizim məhlədə də yer var idi, orada gelirdim, malyar yanına. Valideynlərimi bitirdiyimə görə dövlət mənə məmnuniyyət verirdi. Ondan necə deyim, üçüncünü də görməmişəm bu vaxta qədər. Mən elə gəlir ki, necə deyim, bu kartı banka qoyub ya pul götürüblər, ya da faizə kiməsə veriblər. Nə qədər maaş alırsan? 330 maaş. Kartın kimdə olduğunu bilmirsən? Bəli.
İsmail'in danışığından nə qədər ağıllı bir şəxs olduğu hiss olunur. Eyni zamanda o, zirzəmdəki divarlarını döyəcləyən kürəklərlə savrulub getmək istəmir. Çalışmaq, haqqı olanı almaq və öz həyatını qurmaq arzusundadır. De aidiyyatı qurumlara səslənirəm ki, burada mənim haqqım geri dönə, qaytarılsın. Necə deyim, mən burada yatmağım səhv çıxır da. Həm belə, həm də necə deyim, adam pisli, uşaqların canına çıxamayır, adam utanır. Mən necə deyim, aya 330 manat pensiya alam, heç onu görmürəm. Bu kartımı tələb edirəm, evimi tələb edirəm. Nümayəndələrə təyin edilmiş dəvət olunacaq, o tapıq sürət aparılacaq ki, uşağı bıraxsın demək.